Zemfira Hanım, deyilənə görə var sizin haqqınızda bir neçə görək nə qədər düzgündür. Deyilənə görə Zemfira İbrahimovanın yoldaşı qadınlara məşq keçdiyinə görə onu başını oynatıb. Estağfurullah, heç bir zaman. İşidir də onun. Təbii ki, hər kəsin öz işi var. Mənim necə sənətdə dostlarım var, bəy dostlarım. Anarın da sənəti peşəsi idmançıdır. Qısqançlıq da yoxdur falan. Həqiqətən yox. Deyilənə görə Zemfira İbrahimova evini kreditə alıb. Krediti almamışam, dostumuz bilirsən. Ha, Fəxri. Fəxriyə buradan çatdırır. Salamlarımı çatdırıram, bizim əzizimizdir. Dedin, nə vaxt istəyirsən, verərsən, yavaş yavaş bitirdin. Hə, bitirmişik, az bir miqdarı qalıb. Deyilənə görə Zemfira İbrahimovanın anası xəstə olanda həkimə deyib ki, bütün mülkümü verməyə hazıram. Nəinki mülkümü, bir tək namusumdan başqa hər bir şeyimi. Hər bir şeyi. Bəli. Tək ki, hətta bir dəfə mənim efirə demişdiniz ki, oğul, uşaq, hamısı ona qurban olsun. Bilirsiniz, yenə də bu cümləni təkrar edirəm. Təbii ki, insan ailə də qura bilər, yoldaşdan da tapa bilər, övlad da dünyaya gətirə bilər. Amma mən düşünmürəm ki, ikincisə bir ana ola bilər. Yəni, ikinci bir ana ola bilməz heç bir şey. Deyilənə görə, heç bir dəfə Moskvaya gedəndə Zemfira İbrahimovanı Rəqsanə evinə qonaq dəvət etməyib. Aralarında sərinlik var. Əslində, xeyr, hər dəfə dəvət edib. Hətta Ləmanla olmuşuq o evdə və dostlarla olmuşuq bir neçə dəfə. Deyilənə görə Zemfiranın İbrahimovanın olmaz yanı kaprizləri var. Hətta əsəbləşəndə divara qab qaşıq nə qaldı sındırır, vurur. Hə, orası düzdür. Əsla yox, mən görməmişəm. Görməmişəm. Orası Aynur görüb. Hə, elə də, düzdür, yalan deyil onda. Yox, var. Deyilənə görə Zemfira İbrahimovanın toyda bir manatı kəsilsə, aləm belə dağdar. Yox, təbii ki, zəhmətin haqqını almaq lazımdır. Yəni, nə danışılıb o da? Yox, mən ümumiyyətlə elə bir situasiyayla üzləşməmişəm. Deyilənə görə Zemfira İbrahimovanın o səs Türkiyəyə bir məşhur göndərib. Xeyr, heç bir məşhur göndərməyib.